Rusiya Müdafiə Nazirliyi aparılan danışıqlardan sonra Azərbaycan ordusunun Fərrux yüksəkliyindən geri çəkildiyini iddia edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi gündəlik xəbər bülletinində məlumat yayıb. Məlumatda bildirilib ki, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin bölmələri tərəfindən Əsgəran rayonu ərazisində atəşkəs rejiminin iki dəfə pozulması faktı qeydə alınıb. Atışma nəticəsində hər iki tərəfdən iki nəfər yaralanıb. Rusiya Sülhməramlı kontingentinin komandanlığı münaqişə tərəflərinin nümayəndələri ilə əməkdaşlıq edərək vəziyyəti sabitləşdirib. Danışıqların nəticələrinə əsasən Azərbaycan tərəfi öz bölmələrini Fərrux qəsəbəsi ərazisindən çıxarılmasını həyata keçirdiyi də qeyd edilib. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi ötən gün Rusiya Müdafiə Nazirliyinin bir tərəfli, hüquqa zidd və üç tərəfli bəyanatları çeynəyən açıqlamasına cavab vermişdi. Rusiya Müdafiə Nazirliyi doğru ifadələrdən istifadə etməyə səsləmişdi. Buna baxmayaraq, Rusiya Müdafiə Nazirliyi qanunsuz, heç bir normaya sığmayan ritorikasını davam etdirir. Azərbaycan Müdafiə Nazirliyinin bu dəqiqələrdə açıqlama verəcəyi gözlənilir.